kəş ki, onunla birlikdə qurduğu sistem də yox olaydı. Heydər irsi Azərbaycan üçün bir lənətdir. Ölkə ictimai inkişaf üçün gərəkli olan bütün normal dayaqlardan məhrum olub. Bu sözlər mərhum jurnalist Elmar Hüseynovun məqalələrindən birində deyilir. Ata və oğul Əliyevlərin cəsur tənqidçisinin suiqəstlə öldürülməsindən 19 il ötür. Monitor jurnalının baş redaktoru 2005-ci il martın 2-sində yaşadığı evin girişində odlu silahdan açılan atəşlə qətlə yetirilib. Qətlin sifarişçiləri və icraçıları hələ də məsuliyyətə cəlb olunmayıblar. Heç təsadüfi deyil ki, qısa müddət ərzində Elmar Hüseynovun qatillərinin tapılıb cəzalandırılacağı bəyan edilsə də, bu qətl hadisəsini törədənlər və onun sifarişçiləri haqqında heç bir məhkəmə qərarı, heç bir hökum, heç bir cəza tədbiq olunmuyub. Elmar Hüseynovun məzarının üzərinə Mrakv Konsertaneliya yazılıb, yəni tunelin sonunda qaranlıq. Amma tunelin sonuna hələ çatmamışıq və mənə elə gəlir ki, tunelin sonunda qaranlıq yox, işıq olacaq. Həm Elmar Hüseynovun qatilləri, eyni zamanda bu irtica illərində haqsız olaraq cəzalandırılmış, haqsız olaraq təhdid edilmiş, təqib edilmiş, öldürülmüş hər kəsin haqları, hüquqları bərpa ediləcək, təmin ediləcək və bu cinayətlərə yol verənlər hökmən cəzalandırılacaq. Elmar İbn Sabir ruhu şad matə. Jurnalist Elmar Hüseynov İlham Əliyev hakimiyyətinin başlanğıc qurbanı oldu. Ömrünün üçdə birini prezident olaraq keçirən Əliyev 20 ildir ki, tənqidçilərini ovlamaqda davam edir. Hazırda Azərbaycan həbsxanalarında onlarla jurnalist tənqidi materiallarına görə cəzalandırılır.